Mən dostları dəvət edirəm. Belə xanım. Belə xanım, məni dinləyirsinizsə tədbirə qoşula bilərsiniz. Bir şiir deyə bilərəm. Buyurun, buyurun, əlbəttə buyurun. Nigar abla sağ olsun. Əlavə bir zon veribdi, pay veribdi. Zamanımız var, dinləyək. Buyurun. Turan elləri. Ümid qapısından Turan görünür. Türklərim birləşib, birlik görünür. Türklərim hay verin Turan eşqinə. Gözümdə işıqdır Turan elləri. Səsimə səs versin haqqı deyənlər. Türkün birliyinə əhsən deyənlər. Uzaq Altayları gedib görənlər. Gözümdə işıqdır. Turan elləri. Turana açılmış haqq qucağıyam. Turana açılmış haqq qucağıyam. Neçə illik tarixin ilkin çağıyam. Əbədi alışan gür ocağıyam. Gözümdə işıqdır Turan elləri. Elmrayam, Turan yolunda ölləm. Ölümlü adımı ölməzlik illəm. Turan ellərinə mənim deyirəm. Birləşin, birləşin Turan elləri. Birləşin, birləşin Turan elləri. Çox sağ olun. Amma eşidilmədi, desəm bağlı idi. Yox, eşidildi Elmira xanım. Səsiniz gəlirdi, qəşək gəlirdi, var olun. Ağzınıza sağlıq, çox gözəl bir şiirdi hocam. Dinləyə bilər, dinləyə bilər. Çox güzel. Çox sağ olun. Mürvət müəllim, mən bir xahiş edirəm. Təşəkkür edirəm. Buyurun. Var mı elimdə? Akşam Bey eşitmədim. Mən istəyərdim ki, Yahya Bey dəvət edərdi kimsə. Mən elə başa düşürəm ki, bu yazılır, bunu da çalışarıq sonra yükləməyəcəm. 4 nəfər iştirak edir. Ümumən internetdə problem var. Məni də neçə dəfə attı internet. Yəqin ki, internetlərdə problem yaranıbdır. Ona görə elə burada da dayandıraq. Nigar xanım səsinizi eşidirsə yazını da dayandırsın. Bu bayaqçı linkin davamıdır, yoxsa təzə link atılır?